Biz ona Ramiz Əmi deyirdik, çünki o bizim hamımızın əmsi idi və dostu idi. Bu sözləri Azxəbər.com açıqlamasında mərhum xalq artisti Ramiz Novruzla vidala yerasimində aktyor Necat Rəhimov deyib. O Ramiz Novruz haqqında xatirələrini bölüşüb. Ramiz Əmi haqqında çox şey danışa bilərəm. Onu deyim ki, biz gənc aktyorlara həmişə dəstəy olub. Mən oğlu Cavidanla bir universitetdə oxumuşam. Biz hər dəfə dərs bitəndə universitetdən çıxanda gedirdik evə. Ramiz Əmi evdə olurdu. Hansısa zarafatlar ramız göstərdiyimiz qısa səhnəcikləərə baxıb gülürdü. Ramiz Əmi başqa insan olub, hamının dostu olub, hamının yaxşılığını istəyib. Necat Rəhimov qeyd edib ki, Ramiz Novruz kimsə narahat etməmək üçün xəstəliyini çox da bürozə vermirdi. O istəmirdi ki, kimsə narahat etsin. Ona görə kimsə fikir çəksin, kimsə ona zəng vursun ki, nə olub. Bir az qapalı insan idi, heç kimə əziyyət verməyi sevmirdi. Bununla bağlı ola bilər ki, xəstəliyini gizlədirdi. İstəmirdi kimsə narahat olsun. Allah ona rəhmət eləsin.